Sabirabad rayonunda 1998-ci il təvəllüdlü Nəsib qonşusu Namili öldürməyə cəhd edib. Nəsib hərbi xidmətdə olarkən arvadı Nazilə Sabirabad rayonunun kəndində qonşuluqda yaşayan Namillə tanış olub, onların arasında yaxın münasibət yaranıb. Hərbi xidmətdən qayıtdıqdan sonra Nəsib arvadının Namillə yaxın münasibətdə olmasını, ona xəyanət etməsindən şübhələnib. 28 yanvar 2022-ci ildə gecə saatlarında Nəsib arvadının istifadəsində olan mobil telefonu yoxlayıb. Bu zaman Namilin arvadına zəng etdiyini, telefonuna kontur yüklədiyini, arvadının isə ona həyatım deyə müraciət etdiyini aşkarlayıb. Nazilənin xəyanətinə əmin olduqdan sonra onu döyüb və evdən qovub. Daha sonra qisas almaq üçün Namili öldürmək qərarına gəlib. Bu məqsədlə münasib vaxt və şərait gözləyib. Həmin gün axşam saat 21 radələrində özü ilə bıçaq götürərək Namilin yaşadığı evə gedib. Namilin anası və atası ilə görüşüb, onları valideynlərini çağırdığını bildirərək aldadıb və evlərinə dəvət edib. Namilin ata-anasının onun yaşadığı evə getdiyinə əmin olduqdan sonra geri qayıdıb. Namilin yaşadığı evin giriş qapısını açaraq içəri daxil olub. Qarşısına Namilin arvadı Samirə çıxıb. Nəsibin əlindəki bıçaqla yaşadığı mənzilə daxil olmasına görən Samirə ona "Sən burada nə gəzirsən?" deyərək etiraz edib. Lakin Nəsib Samirənin sözlərinə məhəl qoymayaraq sinəsindən itələyib və mənzilə daxil olub. Otaqlarda Namili axtarmağa başlayıb. Namil onu görüb və arxasınca gəldiyini bilib. Buna görə də o otaqdan çıxaraq həyətə qaçıb. Nəsib Namili təqib edib, pilləkənlərin önündə onu tutub. Namilin bədəninin müxtəlif nahiyələrinə bıçaqla zərbələr vurub, onlar mübahisə edə-edə evin darvazasının yanına gəliblər. Namilin arvadı Samirə isə qışqıraraq səs-küyə salıb, adamları köməyə çağırıb. Samirənin qışqırıq səslərinə Nəsibin evində olan Namilin anası eşidib. O dərhal evə gəlib, ora çatdıqda Nəsibin oğlu Namillə mübahisə etdiyini görüb. Namil, ay mama, deşik-deşik elədi məni, deyərək kömək istəyib. Nəsib isə sən hələ ölməmsən, deyərək anasının gözləri qarşısında ona xəsarət yetirməkdə davam edib. Bu vaxt hadisə yerinə gəlmiş atası və digər yaxınları Namili Şirvan şəhər mərkəzi xəstəxanasına aparıblar. Ona vaxtında göstərilən zəruri ixtisaslı tibbi yardım nəticəsində həyatı xilas edilib. İstintaq orqanı tərəfindən Nəsibin barəsində Cinayət Məcəlləsinin 29.120.2.4-cü xüsusi amansızlıqla və ümumi təhlükəli üsulla adam öldürməyə cəhd və 157.2-ci zor tətbiq etməklə və ya zor tətbiq etmə hədəsi ilə mənzil toxunulmazlığını pozma maddələri ilə ittiham elan edilib. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Nəsib 11 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Cəzasını ciddi rejimli cəzikmə müəssisində çəkməsi müəyyən edilib. Hökmdən narazı qalan Nəsibin vəkili apellyasiya şikayəti verib, vəkil müdafiə etdin şəxsin əməlini Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsinə tövsif edilməsini istəyib, o həmçinin həmin məcəllənin sanksiyasında nəzərdə tutulmuş cəzadan da aşağı həddə cəza təyin edilməsini məhkəmə heyətindən istəyib. Vəkilin şikayəti araşdırılması üçün Şirvan Apellyasiya Məhkəməsinə göndərilib, apellyasiya şikayətinin dəlillərini araşdıran hakim heyəti sonda qərarı ilan edilib. Qərara görə təqsirlənən şəxsin vəkilinin verdiyi apellyasiya şikayəti təmin olunmayıb.